Salam əziz iqtidaisiz müəllimləri, bu günləri sizlərə MİQ qəbuluna düşən sualların daha çətin belə deyək versiyasını izah edəcəm və bu bütün sualların həllini başa düşmüş olacaqsınız. Deməli, nə deyir sualda? Baxın, 3 bərabər çevrədən söhbət gedir burada. Qırmızı xətlərin uzunluqları cəmi A olarsa, düzbucağının sahəsini A ilə ifadə edin. Qırmızı xətt dediyimiz şəkildə baxırıq ki, radiuslardır. Bax, bu nədir? Ki, radiusdur, radius, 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 radius. Neçə radius olur? 5 radius. 5 radius bərabərdir A verilib, cəmi A. Buna radiusun uzunluğu tapsam, bərabərdir olacaq A bölünsün 5-ə. A bölə 5 olur. Radiusun uzunluğunu tapdıq. Bizdən deyir ki, düzbucağının sahəsini aynı ifadə edir. Düzbucağının sahəsi M vuraq uzunluğudur. M vuraq uzunluğu. Sahəsi bərabər. İndi düzbucağın eninə baxaq. Bura n. Bu n nəyə bərabərdir? Buradan bura qədər bir radiusdur. Buradan da bura qədər bir radiusdur. Düzbucağın deməli uzunluğu radiusu vurulsun 2-dir. N daha doğrusu. Uzunluğu isə baxaq 1 2 3 4 5 6. Radiusu vurulsun 6 olacaq. Deməli n oldu. Radius vuraq 2, n bərabərdir. Radius vuraq 2. Radiusumuz özü nəyə bərabərdir? A bölək 5-ə. Olacaq A bölünsün 5 vuraq 2. Bu bizdə n olur. Bəs uzunluq nədir? Radius vuraqsın 6. Uzunluğumuz bərabərdir. Radius vuraq 6. Radiusun özü A bölək 5 olduğu üçün A bölək 5 vuraq 6. Bu bizdə artıq eni də uzunluğu da bilirəm. Sahəni tapmaq üçün eni uzunluğa vurmaq lazımdır. Sahə bərabərdir. Bu mötərizdə eni yazar. A bölək 5 vuraq 2. Uzunluğu isə A bölək 5 vuraq 6. Və salam. Bunu artıq biz A ilə ifadə etmiş olduq. Sağ olun, salamət qalın.